Prezident İlham Əliyev əməkdar artist Lalə Məmmədovaya ev hədiyyə edib. Biq Azın məlumatına görə Heydər Əliyev prospektində yerləşən mənzil 3 otaqdan ibarətdir. Lalə Məmmədova Sabah Aza açıqlamasında məlumatı təsdiqləyib. O deyib ki, ad gününə bundan gözəl hədiyyə ola bilməzdi. Ölkə başçısına təşəkkür edirəm. Heydər Əliyev fondu da təmir işlərini öz üzərinə götürdü. Birinci vitse prezidentimiz Mehriban Əliyevaya da minnətdaram. Sırf sənətlə məşğul olduğum üçün ev ala bilmirdim. Buna ehtiyacım var idi. İnşallah balalarımla bu evdə yaşayacağım.